Bir tərəfdən Fransa Senatı Azərbaycana qarşı növbəti təxribatçı və qərəzli bir qətnamə qəbul edib. Digər tərəfdən Ermənistanda son bir ay ərzində biz kifayət qədər sülh prosesini baltalayacaq və əngəlləyəcək bəyanatlar, ziddiyyətli bəyanatları eşitməkdəyik. Və digər bir məsələ Amerikada 907-ci düzəlişin müəyyən qədər yan keçməklə Azərbaycana müəyyən yardımların edilməsinin müzakirə olunması fonunda bu telefon danışığı baş tutur və bundan əvvəl Anthony Blinken baş nazir Nikol Paşinyanla telefonda danışır və orada əslində eyni zamanda Amerikanın müəyyən qayğıları dilə gətirilir. Söhbətdə ki, Amerikanın bu prosesdə təşəbbüsü daha çox öz əlində cəmləmə niyyətlərindən getmir. Eyni zamanda Amerikanı da qayğılandıran müəyyən məsələlər var ki, bu dünən diqqət elədisizsə, orada bir cümlə vardı. Anthony Blinken bildirdi ki, sülh müqaviləsinin imzalanmasına tarixi imkan yarandığı bir vaxtda Amerika öz səylərini normallaşma prosesində bundan sonra da davam etdirəcək. Eyni ifadə Nikol Paşinyanla da telefon danışığında səsləndirilib Amerika tərəfində, orada müəyyən qədər də deyək ki, israr formasında Blinken tərəfindən səsləndirilir. Çünki siz diqqət edirsiniz, həm Ermənistan, həm Azərbaycan, o cümlədən beynəlxalq miqyasda 31 avqust Brüssel və 4 oktyabr Praqa görüşlərindən sonra sülhün nəhayət bölgəyə gələcəyinə bağlı müəyyən ümidlər yaranmışdı. Və hətta orada konkret qərarlar alınmışdı, tapşırıqlar verilmişdi, belə də təxmini qrafiklər müəyyən olunmuşdur. Hətta mətinin hazırlanması ilə bağlıdır. Bəli, işçi komissiyalar, xaricilər nazirlərinə verilən tapşırıqlar və s. Amma biz nəyi gördük? Rusiya prezidentinin Valdai diskusiya klubunda əslində Azərbaycana qarşı yönəlmiş təxribatçı bir çıxışı bu prosesi kifayət qədər ciddi şəkildə zədələdi və Ermənistanın əlinə və Ermənistandakı revanşist qüvvələri kifayət qədər ciddi bir bəhanə verdi. Və biz o dövrdən sonra nəyi görməkdəyik? Nikol Paşinyan və onun komanda üzvləri artıq əvvəlki sülh müqaviləsi mətnindən tam kənara çıxaraq, 5 prinsip və s. məsələlərindən kənara çıxaraq, ümumi söz yığınağı, termin oyunu oynamaq və məsələnin yönünü dəyişməyə çalışırlar. Təəssüf ki, bu prosesdə ATƏT-in keçmiş Minsk qrubunun 2 üzvü Rusiya və Fransa faktik olaraq açıq şəkildə Ermənistanın bu qeyri-konstruktiv mövqeyini dəstəkləyirlər və məhz Fransa Senatının aldığı qərar da Rusiya Prezidenti tərəfindən səsləndirilən fikirlər də bu niyyətə xidmət elədi və Nikol Paşinyanın siz son bir neçə gündəki hər gün verdiyi ziddiyyəti bəyanatlarla diqqət yetirsək görərik ki, ən son açıqlaması hansısa bir çərçivə sənədindən söhbət elədi ki, bu da mən düşünürəm Rusiya prezidentinin Cənub Qafqaz üzrə səlahiyyətli nümayəndəsi Xovayevin Ermənistana səfərindən sonra baş tutdu. O demək ki, Rusiya, biraz sadə dildəsəyiz, Ermənistana bildirmək istəyir ki, mənim başım Ukraynada qarışıb, bu məsələlərlə məşğul olmağa hələ zamanım yoxdur, amma prosesi əngəlləmək lazımdır, çünki biz buradayıq, hələ çıxmamışıq, təsir imkanlarımızı da itirmək istəmirik. Məhz bu məsələ eyni zamanda Amerikanı qayğılandırır və Putinin Vaşington planı ilə bağlı söylədiyi fikirlər var ki, biz bilmirik doğrudan mı, elə bir sənət var mı, yox mu, amma hətta ilkin açıqlamalardan görmək mümkündür ki, hər halda Avropa Birliyi və Amerikanın məsələyə baxışı Rusiyanın baxışlarına kifayət qədər ciddi şəkildə fərqlənir. Yəni, ən azı o baxımdan ki, hər iki tərəf, həm Amerika Birləşmiş Ştatları, Avropa Birliyi bir formada bölgə sülhün gəlməsini istəyirlər. İki dövlət arasında münasibətlərin normallaşmasına doğrudan da çalışırlar. Hə, orada hansı məqsədlər, niyyətlər var, o bir başqa məsələdir və sonraki dönəmdə nələr baş verəcək, o ayrı bir müzakirə mövzusudur. Amma Rusiya konkret olaraq bu prosesə əngəl qoymağa çalışdı ki, müəyyən qədər də buna nail olmaqdadır. Eyni zamanda Fransanın dəstəyi və İranın son bir aydakı Azərbaycanın yönəlik təhdidləri, nə bilim, hansısa bir hərbi təlimlər və s. kimi məsələlər də bir formada Ermənistanı sanki ruhlandırır. Və Ermənistan özünü 2020-ci ilin 27 sentyabrından əvvəlki dövrdə hiss eləməyə başlayıb. Əslində, bu əvvəldən ehtimal olunurdu ki, onlar bir balaca özlərinə gəlsələr, yenə
eyni ritorika keçəcəklər, eyni mövzularda çıxış eləyəcəklər. Mən düşünürəm ki, Amerika tərəfi hal-hazırda məhz həm də bundan narahatdır ki, eyni narahatlığı təbii ki, Azərbaycan prezidenti də bölüşdü və daha geniş formada bildirilər verdi və Ermənistanın bu davranışlarının bölgədə sülhə və əməkdaşlıq və iki ölkə arasında normallaşmaya heç bir fayda verməyəcəyini, əslində prosesləri geri götürə biləcəyini söylədi ki, bu da ciddi bir mövzudur.